Vətən səmasında güneş qızıl şəfəqlərini yaydıkça həyat da uyanır. Onların hər nəfəsi, hər ürkək baxışı azadlığın hekayəsidir. Sükutun içinde addımlayan bir kölge. Güc, qürur, əzəmətin adı. O, Qafqazın qəlbində döyünən vəhşi ruhdur. Zirvələrə meydan oxuyan addımlar. O, təbiətin sərtliyinə qarşı inadın rəmsidir. Onlar bu torpağın sirridir. Çöllərin nəfəsi, meşələrin hənirtisi, dağların nəbzidir. Onların hekayəsini artıq gümüş sikkələr danışacaq. Azərqold, ulu təbiətin əmanətinə sədaqətlə.